Hal-hazırda pasientimizdə elektromiografiya müayinəsi aparırıq. Şikayətlər boyun ağrıları, əldə olan ağrılar, bağırmaqlarda keyimə hissindəndir. Bütün bu şikayətlərdə adətən mütləq olaraq elektromiografiya müayinəsi qızıl standartlardan sayılır. Burada nəyi araşdırırıq? Problem boyunda mı başlayıb? Radikulopatiya mı, bir boyun radikulopatiyası mı var? Yoxsa hansısa ələ gələn periferik sinirlər zədələnib? Bunu dəqiqləşdirilməsi üçün EMG çox önəmlidir. İndi hissi sinirləri yoxlayırıq. Öncə sinir keçiciliyi yoxlanılır. Hər iki sinirləri yoxladıq, bitdi o müayinə. Hissi sinirləri yoxlayacaq və dəqiqləşdiriləcək. Bu diaqnozun dəqiqləşdirilməsi çox önəmlidir. Ehtiyac olduğunda elektromiografiya aparılır, lakin KTS şübhəsi olduğunda, yəni karpal tunel sindromu olduğunda sinir keçiciliyi ilə diaqnoz təsdiqlənir və